الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله أما بعد فيا عباد الله اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان فمن شهد منكم الشهر فليصمه Sadakallahul azim ve ila ahire ayet. Muhterem müminler, değerli kardeşler. Peygamberimiz sallallahu aleyhi ve sellemin Medine'ye hicretinden 18 ay geçmişti ve Şaban ayının son günleriydi. Bu arada Bekara suresinin 185. ayesi nazil oldu. İnsanlara doğru yolu gösteren ve içinde hakkı batilden ayırmanın açık aydın delilleri olan Kur'an Ramazan ayında nazil edilmiştir. Sizden kim bu aya yetişerse hemen ayı oruç tutsun. Bu aya Ramazan orucunun farz kılındığını haber veren ayelerdendir. Bəli kardeşler, hasretle gözlediğimiz rahmet, mağfiret ve bereket iklimi 3 ayların sonuncusu 11 ayın sultanı olan ömrümüzden növbəti bir Ramazan ayına yakınlaştık. Ayın 10'u haftanın bazar günü teravih namazına başlayacak ve səhəri gün 11 Mart ilk sahura kalkacağız inşallah. Bizi tekrar beləsi bir mübarək mövsümə, günlərə qovuşduran uca Rəbbimizə sonsuz həmd-ü sənalar olsun. Əziz qardaşlar, hər il gəlişini xüsusi duyğularla gözlədiyimiz və müqəddəs qonağımız sayılan Ramazan-ı Şərif Rəbbimizin bizə gələn uca bir dəvətidir. Hidayət rəhbərimiz Qur'an-ı Kerimi daha çox oxumağa, təfəkkür edib daha yaxşı yaşamağa çağırışdır. Tutduğumuz oruçlarla iradəmizi gücləndirmək və nəfsimizi tərbiyə etmək üçün ən gözəl fürsətdir. Sahuru ilə, iftarı ilə evlərimizə huzur və bərəkətdir. 5 vaxt namazla birlikdə qıldığımız təravihlərlə bədənimizə səhət, ruhumuza sükunətdir. Zəkat, fitrə və sədəqəmizlə yaxınlarımız, qonşularımız və bütün qardaşlarımızla aramızda sevgidir. Yaradılış məqsədimiz olan yaradanımıza qulluğumuzun daha yaxşı dərk edilə bilməsi üçün xüsusi bir vəsilədir. Belə bir ayda müminlər olaraq bizə düşən ən böyük məsuliyyət beləsi müqəddəs qonağa qəlbimizdə yer açmaq və bu ilahi dəvətə ürəkdən icabət etməkdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, mübarək Ramazan ayına qovuşdunuz, uca Allah bu ayda sizə oruç tutmağı fərz qıldı. Bu ayda cənnətin qapıları açılar, cəhənnəm qapıları bağlanar və şeytanların azğınları zəncirə vurular, buyurur. Belə bir mühtəşəm müjdədən sonra deyə bilərik ki, xoş gəldin 11 ayın sultanı Ramazan, xoş gəldin Quran ayı Ramazan və xoş gəldin rəhmət, məğfirət ayı Ramazan. Qardaşlar, Ramazan ayının dəyəri ilə əlaqəli yenə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisi şərifdə belə buyurur. Ümmətimə Ramazan ayında 5 mükafat ehsan edildi. Bunlar məndən əvvəlki peyğəmbərlərin ümmətinə verilməmişdir. Birincisi, Ramazanın ilk gecəsi olduğu zaman Allah Taala ümmətimə rəhməti ilə nəzər edər, Allah kimə rəhməti ilə baxarsa onu əbədi əzaba məruz etməz. İkincisi, oruç tutanların ağız qoxusu
Allah katında müş kokusundan daha hoştur. Üçüncüsü, melekler gece gündüz onların, oruç tutanların bağışlanmasını Allah'tan dileyerler, istiğfar ederler. Dördüncüsü, Allah cennetine emreder. Kullarım için hazırlan ve bezen. Onların dünya çetinliklerinden kurtulup benim huzuruma ve lütfuma gelip rahata kavuşmaları yakınlaştı. Ve beşincisi, Ramazan'ın son gecesi geldikte Allah oruç tutanların hamısını bağışlayar. Değerli müminler, bu kadar üstün faziletlere sahip olan Ramazan ayı oruçla mana kazanar. Oruçlarımız her şeyden evvel bir sebir, irade ve merhamet terbiyesidir. Bizi iştah ve hevesin, gayri meşru istek ve arzuların esiri olmaktan koruyan bir kalkandır. Ey iman getirenler, pis emellerden, günahlardan çekinesiniz, çekinmeniz için oruç tutmak sizden evvelkilere ferz buyurulduğu kimi size de ferz buyuruldu. Bekara suresinin 183. ayesindeki bu emir, orucun meksedinin her cür pis işten ve günahtan uzak durmaktan olduğunu, ibaret olduğunu bildirir. Allah Resulü sallallahu aleyhi ve sellem Efendimiz de buyurur ki, oruç bir kalkandır. Hiçbiriniz oruç tuttuğu gün pis söz danışmasın ve başkasıyla savaşmasın, dövüşmesin, mübahise etmesin. Eğer biri ona söyler veya sataşarsa, söz atarsa, ben oruçluyam desin, buyurur. Buradan da anlayırız ki, Ramazan ayı hemçinin pis verdişlere son vermek, yaxşıdan, gözelden yana yeni sayfeler açmak fürsatıdır. Ramazan sayesinde hayırlı işlerde yarışar, yaxşılıklar işleyip pis sözden ve pis emellerden uzak dayanarız. Birlik, beraberlik ve kardeşlik duygularımızı yürekten, samimi hissederek aramızdaki sevgi ve hürmet bağları güclenir ve bu ayda edilen ibadetlerin, yaxşılıkların, hayırların savabı ve mükafatları da diğer aylara nezeren daha çoktur. Değerli din kardeşlerim, Ramazan insanın vücudunu, yani maddi yönünü bir tarafa koyarak manevi yönünü inkişaf ettirmek, kamilleştirmek mevsimidir, fırsatıdır. Yani rehabilitasiya ayıdır aslında. Eleyse gelin dilimizi, kalbimizi, tefekkür dünyamızı ve bütün hayatımızı Ramazan'ın ve orucun getirdiği güzelliklerle birleştirerek, zihnimizi iftarlara cemleyip Ramazan'ı iftarlardan ibaret görmeyek. Ramazan'ı iftar meclislerinin kölgesinde koymayak. Bu ay Kur'an-ı Kerim'i okumağa ve anlamağa her zamankinden daha çok vakit ayırak. Köhnelen, yorulan könül ve zihin dünyamızı Kur'an'ın nuru ile temir edek. Allah Resulü sallallahu aleyhi ve sellemin hadis ve sünneleriyle daha çok hemhal olup yaşayışımızı onunla ehya edek. Oruçlarımızı bu şuurla tutak, Ramazanımızı bu şuurla yaşayak. Tekçe mademize değil, dilimize, elimize, gözümüze, kalbimize ve bütün üzüvlerimize bizleri her cür pisliklerden koruyan bir oruç tutturak. Bir Ramazan yaşayak, bizi değiştirecek, bizi ehya edecek bir Ramazan yaşayak. Ramazan tuttuğumuz oruçla, okuduğumuz Kur'an'la, Allah yolunda haşlediğimiz malımızla, kulluğumuzu hem bedenle hem de ruhla birlikte yaşayacağımız bir aydır. Bu müddet içinde nefsimizin ve bedenimizin çetinlik çekeceği, bazen yorulacağı anlar olabilir. Ancak unutmayın ki zahmetsiz rahmet olmaz ve sevgi de fedakarlık istiyor. Rabbim Ramazan ayının kıymetini bilen bəxtiyar kullarından olmağı her birimize nasip eylesin.